Axşamınız xeyir efirdə xəbərçinin saat 21 buraxılışıdır. Günün baş xəbərləri. Ölkənin şimal rayonlarını silahlı basqınlar etmiş dəstənin başçısı axtarışda olan Hacı Maqamedov öldürülüb. General Şıxlinski gəmisində baş vermiş partlayış zəminində itkin düşənlərin axtarışından daha bir nəticəsiz gün keçdi. Andres Gross erməni genosidini tanınır, Azərbaycanın ərazi bütövlüyünü yox. Rusiyanın NTV telekanalına verilmiş möhlət başa çatdı. Kanalın Azərbaycanın yayımının bərpası qeyri-mümkündür. Nardaran sakinləri iyunun 3-də qəsəbədə baş vermiş nixtişaşlar zamanı tələf olmuş Həsən Əli Ağayevin 40 mərasimini keçirdi. İndi isə daha ətraflı. Azərbaycan və Ermənistan silahlı qüvvələrinin təmas xəttində nisbi sakitlikdir. Müdafiə Nazirliyi mətbuat xidmətindən verilən məlumat da belə deyilir. 2001-ci ildə Respublikanın şimal rayonlarını silahlı basqın törətmiş və 5 nəfərin həyatına bahis olmuş silahlı dəstənin rəhbəri Azərbaycan hüquq-mühafizə orqanlarının barəsində cinayət işi qaldırdığı və axtarış elan etdiyi Azərbaycan ərazisində Ava Respublikası yaratma məqsədini güdən Hacı Maqamedov öldürülüb. Sərhəd qoşunları, daxili qoşunlar və Zaqatala Balakən polisinin birgə keçirdiyi əməliyyat zamanı onu sərhəd qoşunlarının 19 yaşlı əskəri Təbriz Quliyev öldürüb. Qeyd edək ki, indi dəstənin daha bir neçə yaralı üzvünün axtarışları davam edir. Milli təhlükəsizlik, xatırladaq ki, Balkan rayonunun Mahamalar kəndinin sakin Hacı Maqamedovun başlıq etdiyi silahlı dəstə ötən ilin iyun ayında Zaqatala Balakən bölgəsində 4 polis və 1 mülki şəxsin ölümü ilə nəticələnmiş silahlı basqınlar törətmişdilər. Aparılmış axtarış əməliyyat tədbirləri nəticəsində dəstənin 23 üzvü tutularaq cinayət məsuliyyətinə cəlb edilmişdi. Onlardan 3 ömürlü, 20-si isə 7 ildən 15 ilə dək həbs cəzasına məhkum olmuşdu. Hacı Maqamedovu tutmaq isə mümkün olmamışdı. O da Dağıstan Respublikasının ərazisinə qaçıb gizlənmişdi. Baş prokurorluq, Milli Təhlükəsizlik və Daxili İşlər Nazirlikləri mətbuat xidmətlərinin verdiyi məlumata əsasən növbəti dəfə cinayət törətmiş Hacı Maqamedovun dəstəsi aradan çıxma məqsədi ilə bu il iyulun 13-də Respublikanın Rusiya ilə dövlət sərhədini bozaraq Balakən rayonunun Qubeh adlanan dağlıq ərazisində Dağıstan tərəfinə keçmək istəyərkən sərhəd qoşunlarının əskərləri onları saxlamağa cəhd göstərib. Bu zaman dəstənin üzvləri sərhədçilərə qarşı hücuma keçib onları odlu silahdan atəşə tutublar. Nəticədə xidməti borclarını yerinə yetirən sıravi əskərlər Təbriz Şahmuradoğlu Quliyev, Cabir Əli Sahiboğlu Murtuzu və Pərviz Malıoğlu Rüstəmov yaralanıb. 1975-ci ildə Cəlilabad rayonunda anadan olmuş sıravi əskər Anar Əli Ağaoğlu İsmailov isə qəhrəmancasına həlak olub. Əskərlərin cavab atəşi ilə dəstənin başçısı uzun müddətdən bəri bölgənin vahimədə saxlamağa çalışan Hacı Maqamedov məhv edilib. Hadisə yerində silahlı dəstənin üzvlərinin Şabalıdlıq restoranında oğurladıqları 2 ədəd mobil telefon, ərzaq məhsulları, habelə 1 ədəd AKM tipli avtomat silahı, 3 sandıqça, 26 ədəd avtomat patronu, 1 ədəd fotoaparat və digər əşyalar götürülüb. Dəstənin qaçmış üzvlərinin Dağıstanın səryanlarını ərazilərində axtarışlarını təşkil etmək üçün Milli Təhlükəsizlik Nazirliyinin xahişi ilə Rusiya Federasiyasının sərhəd qoşunları böyük qüvvələr ayırıb və vertolyotlardan istifadə olmaqla geniş miqyaslı axtarışlar aparılır və indi xəbərçi Ənəsin bölgə müxbiri Xatirə Əkbərova qoşulur. Xatirə, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Axtarışlar hər hansı nəticəni veribmi? Aldığımız son məlumatlara görə hal-hazırda dəstənin zərərsizləşdirilməsi üçün havadan və qurudan geniş əməliyyat planları həyata keçirilir. Əməliyyata rayona gələn Daxili İşlər Nazirliyinin yüksək rütbəli əməkdaşları ilə birgə sərhəd qoşunlarının komandanı General Elkin Quliyevin rəhbərlik etdiyi bildirilir. Verilən məlumata görə hazırda Balkan rayonu ərazisindəki dağlardan Zaqatala istiqamətinə əməliyyat axtarış tədbirləri aparılır. Onu da qeyd edək ki, dəstə üzvlərinin bir neçəsinin dağlarda gizlənməsi ehtimal olunsa da, aldığımız son məlumatlara görə axtarışlar hələlik heç bir nəticə verməyib. Hazırda axtarış əməliyyat tədbirləri davam edir. Aytən. Minnətdarım, Xatirə, xatırladım ki, bu Balakəndən Aynəsin bölgə müxbiri Xatirə Əkbərova idi. Son xəbər və hadisələrlə efirdəyik. Türkmənbaşı limanında General Şıxlinski tankerinin su dolmuş bölmələrinin təmizlənməsi davam etdirilir. Xəzər Dəniz Gəmiçilik İdarəsinin rəisi Aydın Bəşirovun Aynəsə verdiyi məlumata görə gəminin hərəkətini təmin etmək məqsədi ilə bərpa işləri aparılır. Gəmidəki yük 1300 ton neft məhsulları boşaldılır. Yalnız bundan sonra gəmi yedəyə alınaraq Bakıya gətiriləcək. Türkmənbaşına izam edilən Xəzər Dəniz Gəmiçiliyi rəisinin müavini Təhqiqat Komissiyasının rəhbəri Rafael Rəhmanov isə aynəsə bildirib ki, gəmidən suyun boşaldılmasını və qrunddan çıxarılmasını hələ ki nail olmayıblar. İtkin düşən 6 dənizçi barədə də məlumat yoxdur. Qeyd edək ki, General Şıxlinski tankerinin xilas olmuş dənizçilərindən bir qrup artıq Bakıya gətirilib və gəminin botsmanı Mümbət Hüseynov və aşpaz Azər Qasımov qədirli adına Mərkəzi Hövzə Xəstəxanasına yerləşdirib. Amma nədənsə onların yanına giriş məhdudlaşdırılıb.
Artıq 4 saata yaxındır ki, biz Dövlət Xəzər Dəniz Gəmişliyi Qədirli adlı Mərkəzi Hövzə Xəstəxanasının qarşısındayıq. Lakin bizə xəstəxanada çəkiliş aparma imkan yaratmırlar. Həkimlər səbəb gətirirlər ki, yalnız Xəzər Dəniz Gəmişliyi İdarəsinin bu barədə məlumatı olduqdan sonra və yalnız onlar icazə verdikdən sonra biz xəstəxanada çəkiliş apara bilərik. Beləliklə, səhiyyə işçilərinə tapşırıq verilir ki, çəkiliş qrupu xəstəxanaya daxil olmasın. Bizə müdiriyyət nə deyib, onu eləyir. Müdiriyyət deyib, buraxmayasınız. Müdiriyyət deyib, bizim blabraçımız, zan blabraçımız dedi ki, hələ də bizə heç bir informasiya verilməyib ki, olar, buraxılsın çıxar. Bir neçə saatdan sonra isə bildirirlər ki, xəstəxananın baş həkiminin müavini Azad Əbdürəhmanov bizi gözləyir. Lakin kamerasız. Cənab Əbdürəhmanov bildirir ki, General Şıxlinski gəmisində xəsarət alan Bosman Hümbət Hüseynov və Aşbaz Azər Qasımov iyulun 12-si saat 18:30-da xəstəxanaya reanimasiyaya qoyulub. Lakin baş həkiminin müavini onların vəziyyətinin kafi olduğunu dedi. Reanimasiyada ona görə yerləşdiriliblər ki, burada şərait daha yaxşıdır. Onlar dincəlirlər. Statın sonu. Həkimin sözlərinə görə xəstələr Bosman Hümbət Hüseynov ayaq və bədən hissəsində yanıqlar, digər xəstə Azər Qasımov isə qəza zamanı yıxıldığından üzündə və bədənində bir neçə kəsiklə xəstəxanaya daxil olub. Fidan Quliyev, Azad İbrahimov, AYNES. General Şıxlinski tankerində baş vermiş yanğın partlayış ara-ara dövlət məmurlarının informasiya mühafizəkar münasibətini nümayiş etdirdi. Gəmi ilə bağlı məlumat almaq hətta AYNES kimi təcrübəli və bütün tip məlumat mənbələri ilə iş təcrübəsində malik olan informasiya strukturu belə ağlı sığmaz çətinliklərlə üzləşdi. Xocalı 20 noyabr Şuşanın işğal tarixi. Hamısını xatırlamalı oluruq. Dəhşətli hadisə iyulun 8-də gecə saat 4-də baş verdi. Hadisə haqqında rəsmi məlumat iyulun 9-da saat 20-də Azərbaycan televiziyası ilə də yayılır. Qəzanın ilk günündən həmin hadisəni baş xəbər elan edən və bugün də bütün xəbər buraxılışlarını General Şıxlınski tankerindən başlayan AYNES tamaşaçıya imkanı çatan qədər dolğun informasiya verir. Tankerdə müayinə işləri aparan komissiyanın sədri Rafail Rəhmanov iyulun 10-dan başlayaraq az qala hər gün efirə çıxır. Amma qəribədir ki, bütün bunlara baxmayaraq hadisənin saat neçədə başlaması və yanğının saat neçədə söndürülməsindən başqa bircə dənə də olsun konkret fakt görə bilməsiniz. Ona görə ki, bu fakt çəkilməyib. Hətta çəkilibsə də göstərilməyib. Ona görə ki, gəmidə itkin düşmüş Azərbaycan vətəndaşlarının yaxın qohumları ən yaxşı halda güya müqəddəs bir yalana aldadılır. Ümid edirlər ki, onlar sağ-salamatdır və dənizin hansısa ilahi küncündə balıqların qanadında uzanıb özünü günə, suya verirlər. Amma informasiyanın tərifi də var və bu da ondan ibarətdir ki, onun 5 sualının hamısına müsbət cavab tapılmayanda artıq informasiya sayılmır. Məsələn, birinci sual, nə olub, yanğın, harda, Türkmənbaşıda, nə vaxt, iyulun 8-də gecə saat 4-də. İndi isə əsas sual, kim? Bax, buradaca ilişirik, çünki cavabını demirlər. 22 nəfərin heç birinin adı açıqlanmır. Yalnız iyulun 11-də rəsmən 6 ad elan edilir. İtkin düşənlərin adları, amma adları elan ediləndən sonra da onların şəklini Xəzər Dəniz Gəmiçilik İdarəsi çəkib nümayiş etdirməyə icazə vermir. Ailəsinə pis təsir edər adına. Amma adlar artıq elan olunub, yeri gəlmişkən, qalan 16 nəfərin adı bugünə kimi çəkilmir. Bəlkə gəmidə 22 yox, 50 adam olub. Adamın ağlına belə sual gələ bilməz, əlbəttə gələr. İdarənin gəmi parkının köhnə təzəliyi ilə bağlı sualımıza təxminən belə cavab alırıq. Sizin ağlınız yoxdur, idarənin bugünündə siz gəmi soruşursunuz, bəs nə vaxt soruşaq? Elə bugündə soruşarlar da və ən qəribəsi də burasıdır ki, Azərbaycanda bədbəxt hadisəyə münasibət həmişə belə olur. Fevralın 26-da Xocalıda 2 nəfərin öldüyü, noyabrın 20-sində vertolyotun olmayan dağa dəyib partladığı, mayın 9-da Şuşanın bizdə olduğu barədə xəbər verməyən Azərbaycanda acınacaqlı ənənəsi var. İyulun 8-i də istisna olmadı. Bu, Azərbaycan Respublikası Konstitusiyasının 50-ci maddəsidir. Bu maddəyə görə hər kəsin istədiyi məlumatı qanuni yolla axtarmaq, əldə etmək, ötürmək, hazırlamaq və yaymaq azadlığı vardır. Bu isə kütləvi informasiya vasitələri haqqında qanunun 8-ci maddəsidir. Kütləvi informasiya vasitəsinin nümayəndəsi məlumatı verməkdən imtina edən dövlət orqanlarından və ya vəzifəli şəxslərdən Azərbaycan Respublikasının qanunvericiliyinə uyğun şəkildə şikayət etmək hüququna malikdir. Başlıcası isə bura Azərbaycandır və ya bura Türkmənistan deyil. Heç olmamalıdır da. Aynur Cəfərli, AYNES. Türkiyə Prezidenti Əhməd Necdet Sezer hökuməti daha böyük parçalamanın qarşısını almağa çalışır. Başnazir Bülent Ecevit'in səhhətinin pisləşməsi, nazirlərin bir-birinin ardınca istefa verməsi prosesini daha da sürətləndirib. Ankaradan AYNES-in Türkiyəyə zam olmuş əməkdaşı Sevil Nuriyeva xəbər verir.
YDSP-dən növbəti millətvəkilləri gün ərzində istifa verdi. Amma bütün bunlara baxmayaraq bu istifaları tənzimləyən İsmail Cem hərəkatı, İsmail Cemin dəstəkləyən adamı və DSP-nin tərkibində olan Avropa Birliyi maraqlarını dəstəkləyən DSP-çilər bunu bilərəkdən da çatdırmaq istəyirlər ki, fakt qarşısında qalan Bülent Ecevit istifa versin. Amma bu məsələ bir qədər başqadır. Ona görə ki, hökumətdə ortaq olan və ikinci partiya olan MHP, xüsusilə də Dövlət Bahçeli millətvəkillərinin azalmasına baxmayaraq belə baş nazirin Bülent Ecevit olaraq qalmasını istəyir və bunu tələb edir. Görünən odur ki, Bülent Ecevit də dünənki müsahibələrində bu dəstəyi qəbul edir və hətta belə deyim, fikirlərini bu cür əsaslandırır ki, MHP-nin istifamı istəmir. Bu bir tərəfdən isə gözdə olan digər məsələlər də var. Bu da ondan ibarətdir ki, artıq Amət və Doğru Yol partiyaları da öz siyasətlərində korrektiyə yol verməyə başladılar. Yəni əgər məsələnin başlanğıcında fikir verdisə, onlar Cem hərəkatını, hökumətin istifaya getməsini, yeni hökumət qurulmasını istəyir. Avropa Birliyi məsələsində DSP-nin və MHP-nin maraqlarının kənara qoyulmasını və Avropa Birliyi məsələsində yerdə qalan partiyaların tələbini həyata keçirmək istəyirdisə, sonda artıq Doğru Yol partiyası deməli ANAP da məsələdən geri çəkilməyə başladı və İsmail Cem hərəkatına dəstək vermək istəmədi. İndi görünən odur ki, bütün hallarda, yəni yeni seçim olsa belə, görünən odur ki, İsmail Cem hərəkatı qazana bilməyəcək. Çünki Türkiyənin içərisində İsmail Cem hərəkatına artıq Avropa Birliyinin oyununa qatılan hərəkat kimi baxılır. Türkiyə rəhbərliyindəki istefalara Xarici İşlər Naziri Vilayət Quliyev münasibət bildirib, onun sözlərinə görə rəsmi Bakı Türkiyənin bu böhrandan mümkün qədər tez çıxmasını arzulayır. Nazir Avropa Şurası Monitoring Qrupunun Azərbaycan üzrə məruzəçisi Andres Grossun iyulun 16-da Bakıya planlaşdırılan səfərinə daha çox diqqət yetirib. Avropa Şurasının Monitoring Qrupunun Bakıya səfərinə qurumla Azərbaycanın danışıqları nəticəsində razılıq verilib. Xarici İşlər Naziri Vilayət Quliyevin sözlərinə görə, rəsmi Bakı Monitoring Qrupunun əleyhinə olmasa da Andreas Grossla bağlı iradları var və həmin iradlar bu gün də qüvvədədir. Nazir deyir ki, rəsmi Bakı Avropa Şurasının və başqa beynəlxalq qurumların təmsilçilərinin Azərbaycanın mövqeyinə ehtiramla yanaşmasını istəyir. Bir iki həftə bunun əvvəl Gross Xocalıdan gedən qaçqınlarla görüşmək istəməmişdi. O deməkdir ki, Azərbaycan üzrə məruzəçi Azərbaycanın ən ağır probleminə biganədir. Nazirin sözlərinə görə, Avropa Şurası nəzarət qrupunun səfəri ilə bağlı Azərbaycana ultimatum göndərməyib. Yalnız Şuranın baş katibi Bruno Haller ilə danışıqlar aparılıb və münasibətlərdə gərginlik yaratmamaq üçün razılıq əldə olunub ki, nəzarət qrupu Bakıya gəlsin. Vilayət Quliyev qeyd etdi ki, əgər Gross Azərbaycanın münasibətini dəyişməsə və obyektiv olmasa, Bakı gələcəkdə də monitoring qrupunun tərkibinin dəyişdirilməsi istiqamətində işini davam etdirəcək. Əli Əhmədov, İbrahim Telmanoğlu, ANS. Beləliklə, Avropa Şurasının monitoring qrupunun Azərbaycan üzrə məruzəçisi Andres Gross Bakıya gəlir. Bu, ərəfədə məruzəçisi olduğu dövlətin, yəni Azərbaycanın ərazi bütövlüyü, Xocalı faciəsi və erməni soyqırımına xüsusi münasibəti ilə bir qədər sonra tanış olacaq. Bugün Prezident Heydər Əliyev İsveçrə, Qırğızstan, İsveç, Belçika, Hollandiya, Şimali Koreya və Kod Divuarın Azərbaycanda akreditə olmuş səfirlərinin etimadnamələrini qəbul edib. Görüşdə dövlət başçısı səfirlərin dost dövlətdə fəaliyyət göstərdiklərini qeyd edərək deyib ki, rəsmi Bakı bu ölkələrin Azərbaycanda da səfirliklərinin açılmasını istərdi. İsveçrənin səfiri Steven Speck isə bildirib ki, Cənubi Qafqaz ölkələrində səfirliklərin açılması kimi İsveçrənin bu ölkələr, o cümlədən Azərbaycanla əlaqələrinin inkişafına müsbət təsir edəcək. Şimali Koreya nümayəndəsi isə deyib ki, Kim Ir-Chen Azərbaycan rəhbərliyinin daxili və xarici siyasətini dəstəkləyir. Görüş zamanı Prezident Heydər Əliyev səfirlərə Azərbaycanın indiki vəziyyəti, Xəzərdəki neft layihələri və Qarabağ problemi barədə məlumat verib. İsveçrənin Azərbaycandakı səfiri Stefan Speck ölkəsinin şirkətlərinin Dağlıq Qarabağda fəaliyyəti barədə heç bir məlumata malik olmadığını desə də, belə halların mövcudluğunu istisna etməyib. Xatırladaq ki, bir qədər əvvəl Ermənistan mənbələri İsveçrənin saat istehsal edən məşhur Frank Müller şirkətinin Dağlıq Qarabağda bizneslə məşğul olması barədə məlumatlar yaymışdı. İsveçrənin Azərbaycandakı səfirinin sözlərinə görə, ölkəsinin hər hansı şirkətinin Dağlıq Qarabağda fəaliyyəti barədə faktlar olsa da, İsveçrə hakimiyyəti bunun qarşısını almaq imkanına malik deyil, çünki buna ölkə qanunları yol vermir. İsveçrə hakimiyyəti özəl biznes fəaliyyətinə nəzarət etmir. Onlar sərbəst şəkildə istədiklərini edə bilərlər. Dağlıq Qarabağa İsveçrənin rəsmi şəxslərinin bu ölkənin ərazi vahidlərindən olan kantonların birinin nümayəndələrinin səfərinə gəlincə, Stefan Speck dedi ki, bundan İsveçrə rəhbərliyinin xəbəri olmayıb. Onun sözlərinə görə, ölkəsinin Xarici İşlər Nazirliyi belə səfərlərin əleyhinədir. Çünki bu addımlar Ermənistan-Azərbaycan münaqişəsinin həllinə kömək etmir. Qeyd edək ki, həmin səfərə görə İsveçrənin həm Xarici İşlər Nazirinin müavini, həm də cənab Speck Azərbaycan Xarici İşlər Nazirliyinə rəsmi surətdə üzr istəyib. Buna baxmayaraq, səfirin sözlərindən aydın olur ki, İsveçrə hökuməti belə səfərlərdə qadağan etmək gücündə deyil.
Bu adamlar federal hükumətdən asılı deyirlər və istədiklərini edə bilərlər. Səfir eyni zamanda dedi ki, Qarabağa səfər edən nümayəndələr bundan peşman olublar. Onlar səfərin bu cür nəticələr verəcəyini gözləmirdilər. Statın sonu. Cənab Şpekin sözlərinə görə, İsveçrə dağılıb Qarabağa Azərbaycanın ərazisi hesab etməklə münaqişənin sülh yolu ilə həllini istəyir. Əli Əhmədov, İbrahim Tirmanoğlu, ANS. Azərbaycanın Rusiyanın NTV telekanalına verdiyi möhlət başa çatıb. Rabitə naziri Nadir Əhmədovun sözlərinə görə kanal rəhbərliyinin Azərbaycanın xəbərdarlıqlarına saymaz yana münasibəti kanalın respublika ərazisində yayımını qeyri-mümkün edir. Rusiyanın NTV telekanalının Azərbaycan ərazisinə yayımı bərpa edilməyəcək. Çünki Rabitə Nazirliyinin telekanal rəhbərliyi ilə apardığı danışıqlar nəticəsiz başa çatıb. Bu barədə aynası Rabitə Naziri Nadir Əhmədov məlumat verdi. Onun sözlərinə görə, yayım dayandırılmazdan 7 gün əvvəl NTV rəhbərliyinə dəfələrlə xəbərdarlıq edilib və bu proses üçün ayrılmış vaxt artıq başa çatıb. İndi Rabitə Nazirliyi Respublika ərazisindən yayımı dayandırılan NTV telekanalından borcuları geri almağa çalışır. Biz onlarla borcumuzu danışıq aparıq ki, versinlər. Bəli. Çalışacaq ki, borcu onlardan alaq. Qeyd edək ki, 2002-ci il iyunun 6-sına dək NTV telekanalının Azərbaycana olan borcu 166 min dollar məbləğindədir. Lakin bu, borcu olan yeganə telekanal deyil, ORT və RTR də yayıma görə Azərbaycana külli miqdarda pul verməlidir. Əks halda onların da yayımı dayandırıla bilər. Pul verməsə, ola bilər. Gələcəkdə müqavilənin pozsalar ola bilər. Xatırladaq ki, ORT-nin Azərbaycana borcu 179 min, RTR-in isə 117 min ABŞ dollarıdır. Fəridə Ayverdiyeva, Ramil Hüseynov, ANS. Xəbərçi efirdədir. Nardaranda baş vermiş ixtişaşlardan 40 gün keçir. Xatırladaq ki, iyunun 3-də baş vermiş hadisələr zamanı qəsəbənin sakini Ələsən Ağayev güllə yara salmışdı və elə hadisə yerindəcə keçinmişdi. Bugün nardaranlılar onun 40 mərasimini keçiriblər. Nardaranda iyunun 3-də baş vermiş hadisələr zamanı həlak olmuş Ələsən Ağayevin 40 mərasimi keçirilib. İslam adət ənənələrinə uyğun keçirilən mərasimdə qəsəbə sakinlərinin və hadisə ilə əlaqədar Nardaranda təşrif buyurmuş qonaqların sayı az deyildi. İmam Hüseyn meydanında keçirilən mərasimdə siyasi partiyaların liderləri də gözə dəyirdi. Hacı Hacı Ağanın sözlərinə görə nardaranların tələbləri yerinə yetirilmədiyindən onlar mərasimdən sonra da bir sıra tədbirləri həyata keçirmək fikrindədir. Bu tədbirlərə miting və piketlər xarici ölkə səfirliklərinə, dünya ölkələrinin parlamentlərinə, Avropa Şurasına və ATƏT-ə müraciətlər daxildir. Hacı Hacı Ağa keçirilən bütün tədbirlərin qanun çərçivəsində olacağına əmindir. Nəzərdə tutulan tədbirlərdən ikisi daha maraqlıdır. Bu qoşun, bu ləşkər təkrar qəsəbəyə gələ bilər, yenə də bizi qıra bilərlər. Onun üçün də belə bir fikir var ki, bu tədbirlərin içərisində deməli, bu bağ şəhidlər xiyabanına çevrilsin və orada qəbirlər qazansın. Əgər heç bir nəticə ilə gəlməyəndə 8 milli qəsəbə sakinləri bütövlükdə Azərbaycan vətəndaşlığına imtina edib, xarici ölkələrdən sığınacaq istəmək məqsədimiz var. Hacı Hacı Ağa, Prezident Əliyevin qəsəbə ağsaqqallarını qəbul edəcəyinə hələ ki inanır. Sakinlərin böyük bir qrupu isə 40 gündür ki, İmam Hüseyn meydanında gecəliyir. İlqar Mikayloğlu, Azər Qarayev, ANS. Nardaranda baş vermiş hadisələrə bir daha qayıdaq. Beləliklə, o gün qəsəbədə nə baş vermişdi? İyun 3-dən 4-dən keçən gecə Nardaranda ixtişaş baş verdi. Xatırladaq ki, nardaranlılar icra hakimiyyətinin yerli nümayəndəliyinə etimad göstərmədikləri bir şəxsin təyin olunmasına itiraz edirdilər. Qalmaqallar da elə bundan sonra başlanmışdı. Qəsəbəyə daxil olan polis ilə nardaranlar arasında baş vermiş toqquşma zamanı hər iki tərəfdən zərər çəkənlər oldu. Ondan çox avtomaşın yandırıldı. Qəsəbə sakini Əlhəsən Ağayevin ölümü ilə nəticələnmiş insidentdən sonra Nardaran cəmaatının bir hissəsi İmam Hüseyn meydanında düşərgə saldı. Nardaranın giriş-çıxış yollarında gücləndirilmiş postlar, küçələrdə isə yandırılmış maşınların qalıqlarından barikadalar quruldu. İxtişaşlarda müqəssir bilinən 14 nəfər həbs olundu ki, indiyədək onlardan yalnız biri, Ağa Həsən Yaxşıbəyov azadlığa buraxılıb. Qalan 13 nəfər barəsində isə cinayət işi qaldırılıb. İmam Hüseyn meydanına toplaşanlar öz tələblərində qətidir. Onlar həbs olan həmyerlilərinin azadlığa buraxılmasını, atəş əmri verənin tapılıb cinayət məsuliyyətinə cəlb olunmasını istəyir və prezidentdən xahiş edirlər ki, Nardaran ağsaqqallarını qəbul etsin. Prezident aparatında isə görüşün nə zaman baş tutacağı barədə məlumat yoxdur. İxtişaşlardan 40 gün keçir. Bugün qəsəbəyə giriş-çıxış sərbəstdir, postlar da götürülüb. Afət Elman qızı, ANS. Regional Futbol Federasiyasının təşəbbüsü ilə bugün Azərbaycan Futbol İctimaiyyətinin nümayəndələri forum keçiblər. Forumda AFFA-nın növbəti konferansı ilə bağlı məsələlər müzakirə olunub.
Və onu da qeyd edim ki, Aynes Müstəqil Yayın və Media Şirkəti isə sabah Aynes Kubok uğrunda final yarışını qəbul edəcək. Ringdə Eduard Məmmədov və Araz Musayev qarşılaşacaq. Xatırladaq ki, Eduard Məmmədov 3 qat dünya çempionu, Araz Musayev isə dəfələrlə dünya mükafatçısıdır. Döyüş saat 18-də Aynesin yerləşdiyi binada başlanacaq. Biletləri də elə burada əldə etmək olur. Unutmayın ki, siz təkcə döyüşdə yox, həm də çətinliklərdə iştirak, çəkilişlərdə üzr istəyirəm, iştirak edəcəksiniz. Və sonda bir daha xatırladım ki, İyun 16-da Avropa Şurasının monitoring qrupunun Azərbaycan üzrə məruzəçisi Andres Grosbakiya gələcək və bu ərəfədə onun məruzəçisi olduğu dövlətin, yəni Azərbaycanın ərazi bütövlüyü, Xocalı faciəsi və erməni soyqırımına xüsusi münasibəti ilə tanış olaq. Cənablar, mən sizi bura ona görə dəvət etmişəm ki, bəd bir xəbər verim. Bizə müfəttiş gəlir və yəqin ki, sabah gecə kiminsə yuxusuna iki qara sıçovul da girəcək, iyiləyəcək və çıxıb gedəcək. Adətən Xlistakovun gəlişindən əvvəl belə olur. Amma bu müfəttiş Xlistakov deyil, Grossdur. Avropa Şurasının monitoring, yəni təftiş qrupunun Azərbaycan üzrə məruzəçisi. Gross, Eho qəzetinin 13 iyul nömrəsində internet forumun qonağı olub. Və elə burada da Azərbaycanın dost və düşmənlərini qiymətləndirmək baxımından əhəmiyyətli olan bir neçə məqama toxunub. Məsələn, bəyan edib ki, dünyada genosid kimi etiraf olunan bir neçə soyqırım faktı var ki, bunlardan biri Türkiyədə ermənilərə qarşı törədilmiş genosiddir. Deməli, Andras Gross erməni soyqırımını tanıyır. Hörmətli müfəttiş daha sonra öz məntiqini inkişaf etdirərək bildirir ki, Azərbaycanlıların Xocalıda öldürülməsini ermənilərin genosidi ilə müqayisə etmək olmaz. Deməli, cənab Grossa görə Azərbaycanlıları öldürmək olar. Bunun adı sadəcə qətildir, adi kriminal. Amma erməniləri öldürmək olmaz. Çünki dərhal bu dönüb olacaq genosid və nəhayət, Azərbaycan üçün müqəddəratı əhəmiyyətli məsələ. Azərbaycan üzrə məruzəçi, müfəttiş Azərbaycanın ərazi bütövlüyünü tanıyırmı? Cavab, mən Azərbaycanın ərazi bütövlüyünü tanıyıram. Amma düşünürəm ki, işğal olunmuş torpaqların statusunu müəyyənləşdirmək üçün danışıqlar aparılmalıdır. Bu da 3. Deməli, möhtərəm Gross Azərbaycanın ərazi bütövlüyünü işğal olunmuş torpaqlara əmma qoymaqla tanıyır. Və bu adam Azərbaycan üzrə məruzəçidir. Gələcək, görəcək və gedib məruzə eləyəcək. Xülasə cənablar, müfəttiş gəlir. Öz ərəfə siçovulları ilə. Ardıca Kəblə Fətullahdan telegram gələcək. Lap sonra isə biz sadalayacaq. Böyük oğlumuz Xəlil. Kiçik oğlumuz Cəlil. Mirşahin, Aynəs. Bu qədər bir daha günün baş xəbərlərinə nəzər salaq. Ölkənin şimal rayonlarına silahlı basqınlar etmiş dəstənin başçısı axtarışda olan Hacı Maqamedov öldürülüb. General Şıxlinski gəmisində baş vermiş partlayış zəminində itkin düşənlərin axtarışından daha bir nəticəsiz gün keçdi. Andres Gross ermənin genosidini tanıyır, Azərbaycanın ərazi bütövlüyünü yox. Rusiyanın MTV telekanalına verilmiş mövlət başa çatdı. Kanalın Azərbaycanın yarımının bərpası qeyri-mümkündür. Nardaran sakinləri iyunun 3-də qəsəbədə baş vermiş ixtişaşlar zamanı tələf olmuş Ələhsən Ağayevin 40 mərasimini keçirdi. Və günün əsas idman xəbərinə həmişə olduğu kimi həmkarım Namiq Abbasovdan soruşacaq. Namiq, buyurun. Günün idman xəbəri İradə Aşımovanın dünya çempionatının gümüş medal qazanması. Bu barədə həmişə olduğu kimi reklam dəqiqələrindən sonra mən sizinlə sağlaşıram. Diqqətinizə görə minnətdaram.